Salam əleyküm, hər vaxtınız xeyir olsun mənim gözəl Azərbaycan xalqım, mənim gözəl tanışmalım. Hamza sabahınız xeyir olsun deyirəm, sabahlarınız gözəl açılsın, hələ orucu bayramıdır. Allah oruçlarını da, oruclarını qəbul eləsin, Allah bizim millətə can sağlığı, qara buludlar bizim millətin üstündən çəkilsin. Mənim gözəl tanışmalım. Mən bugün bütün tanışmalına mən öz sözümü deyirəm və müraciət edirəm və bəzi məsələləri mən danışmalıyam. Bunu mənim bütün tanışmalıq saqqaldan tutmuş, qara saqqalacan, şəhid ailəsinəcan, bunlar hamısı bunu bilməlidir. Heç kim mən təkil eləmirəm, heç kim mən təkilə çalışıram, yol da vermirəm, həm də əsəbləşməyim. Mən bunu deməliyim. Mənim gözəl xalqım, ayın 25-i biz Facebookda gördük, indi kətdə çoxu görmür. Ot yığmaqla məşğuldurlar bizim gözəl canıb cəmatı, hərəsi çörək pulun dalınca qaçıb, mən onları başa düşürəm. Facebookda biz oxuduq və gördük, utanmaz Zarəddin yenə səfər edib Ermənistana. Bu neçənci dəfədir, Zarəddin Ermənistana səfər edir. Bu son səfərinə mən onun çıxışlarına qulaq astım. O, bütün tanış xalqın adından danışır. Orada iclas edir, ora nə bilim, konferans keçirib. Mən üzümü tutub Zarəddinə deyirəm, Zarəddin, sən kimsən? Sən bu ixtiyarı sizə kim verib? Siz gedirsiniz, siz nə zibilsiniz? Siz gedirsiniz, bütün tanış xalqın ağından danışırsan, oturmuşsan Ermənistanda, oturmuşsan ermənilərin qucağında bütün tanış xalqın adından danışırsan. Bəsdir, bu tanış xalqı yazıqdır. Bu tanış xalqı bezib. Mən bilmirəm, ay mənim gözəl millətim, ay gözəl mənim tanışlarım. Mən sizlərə müraciət edirəm. Haradadır bizim bu alimlərimiz? Haradadır bizim axsaqqallarımız? Haradadır bizim şəhid analarımız, atalarımız? Axı biz şəhid vermişik Qarabağda. Biz Qarabağda şəhid vermişik. Ay sizə qurban olun mən. Təkcə Lerikdən 128 şəhidimiz var. Mənim boya başa çatdığım Çarı kəndimizdə 4 şəhidimiz var. Bütün Cənub mahalında 8000 bilim şəhidimiz var. Kimə bu ixtiyar verib bu Zarəddinə gedib bizim düşmənimizlə üzbəz otursun Ermənistana? Bizi təmsil eləsin orada. Bütün tanış xalqın adından kim bu ixtiyarı bu Zarəddinə verib? Kim deyə bu Zarəddin? Zarəddin utanıb yerə girmir. Özü ilə iki dənə İranlı başdan xarab tanışı götürüb gedib oturub Azərbaycanın tanış xalqının adından orada danışır, Ermənistanda tanış radiosunu açır. O radionu kimə açırsan? Sən mənim ana dilimi niyə gedin mənim düşmənlərimin içində? Ay şərəfsiz, onu təbliğ edirsən. Bəsdir. Sən hər yerə burnunu soxursan, sən özündən bezmisən, götür özünü as. Sən kimsən? Sən belə yaxşı oğlansan, bu iclası sən eləyəydin. Gürcistanda konferansı keçirəydin. Azərbaycanda, Rusiyada keçirədin bir müsəlman dövlətində, biz də gələrik, baxadik, sən orada nə deyirsən? Bu ixtiyarı sənə kim verir? Sən nə qədər bu erməniləri gidib qucağında oturasan, özü, öz çalış xalqımız Azərbaycanımı pula satarsan, bəsdir də. Yazıqdır bu talış milləti, yazıqdır. Biz yazıqıq, bizim balalarımız gələcəyimiz bizə nə deyər? Sənin sözündən belə çıxır, ay Zarəddin. Biz şəhidlər xiyabanımızı yaddan çıxardaq. Axı biz şəhid vermişik. Bu millətdə biz düşmənik. Azərbaycan xalqı düşməndir. Biz onlar bizim ana bacılarımızı zalıb saxlayıb. Onlara qiymət qoymuşsan. Ay şərəfsiz, sən heç olmasa. Sən bizim bu talışlara 128 dəlikdə bizim şəhidimiz var. Sökə bu şəhidlər xiyabanları biz. Kim bu ixtiyarı verib, sən gedin mənim dilimdən və mənim tanış xalqın dilimdən ağza gələni erməni dığaların yanında danışırsan.
Bəsdir sən bu tanışları pula satdın. Hara baxır bu lənkaranlar? Hara baxır bu leriklər? Hara baxır bunların aqsaqqaları? Harada baxır bunun alimləri? Axı niyə dillənmirsiniz? Bəsdirində, bəsdirində bu dövlətçiliyə, bəsdir bizim dövlətçiyə bu ziyan vurdu. Sonra biz deyirik ki, bizim dövlətimiz tanışları heç nə eləmir tanışlara. Sən belə hərəkət eləyəndən sonra hansı dövlət gəlib bizə nəsə eləyəcək? Bəsdir, mən bayraq çıxa bilmirəm. Sənin kimi şərəfsizə görə az qalmışdı, mən dünən bayırda dalaşırım. Mənə bir Ermənistanda gələn vətəndaş haqqı var mənə deməyə. Dedi, ay Saday, mənəm deyirsən. Talışlar ermənilərin qucağında oturub. Dedim, talışlar oturmayın, talışların adında danışma. Bir erməniyə satılmış bizim bir şərəfsizimiz var. Hara baxır bu Zarədinin kətçiləri? Hara baxır bu onun evladları? Bəsdirində belə olmaz da. Siz hər siz deyə bilərsiniz indi mənə. Hər siz deyə bilərsiniz. Çünki sizlərdə adət var. 30 ildə siz kəndi sarmışsınız. Bu millətə zülüm verirsiniz. Tanış xalqını bu günə siz qoymuşsunuz. Sizlər qoyub. Parçam-parçam eləmişsiniz. Birini düşmən saymışsınız. O birisini vətən xaini deyirsiniz. Sizdən zarədir. Böyük xain yoxdur. Vaxt gələcək. Vaxtıdır ki. Mən bütün müraciət edirəm. Bütün müraciət edirəm Avropada oturan azərbaycanlarıma. Asıl bu da tanışlarıma müraciət edirəm. Siz indi deyə bilərsiniz, Aradi. Sənin tərəfdarların yoxdur. Sənin belə yaxşı tərəfdarın varsa, sən Yekaterinburqdə 3 dənə tanış sənin qabağına çıxsın da, 3 dənə sənin dalınca çıxsın. Qoy məni hökumət eşitsin. Mən heç nədən qorxmuram. Belə yaxşı oğlan idin, belə sözü deyən o deyin, ay gədə. Çıxadın Yekaterinburqdə miting elədiyində, deyədin, niyə Fəxrəddin apardınız, içəri saldınız? Mən Fəxrəddin tanımıram. Vaxt vardı Fəxrəddinlə sən çörək kəsmişsən. İndi Fəxrəddin kimlərin dalınca danışırsan. Hətta da indi də bütün tanış xalqını siz təhqir edirsiniz. Harada oturub, nə susublar bu Avropada oturan bizim qeyrətli oğlanlarımız? Məsələn də, sonra ağza gələni yazırsınız ki, Türklər bizi başımıza boynu gətirir. Tanışın tanışına başqa düşməni yoxdur. Ay sizə mən qurban olum. Ay sizin qadınıza olum. Ay lənkaranlarım. Ay mənim bütün canımın aqsaqqalları, alimləri, professorları, şəhid ailələri, icra başçıları nəyə baxır, kordur. Bəsdirin də, belə olmaz ya, bəsdir. Yazıqdır bu tanış milləti. Bəsdirin, bir nəfərə görə sürüdə bir dənə keçə görə bütün sürünü biz deyə biz ciza eləməliyik. Kim verir bizim zarədinə gidib oturub ermənin qucağında utanmaz utanmaz bir yazıb da bir YouTube-a da qoyub. İki yada özü kimi başdan xiyarı götürüb İran tanışlarını aparıb Azərbaycanın adından danışırlar. Heç kim Azərbaycanın dövlətçiyi heç kim toxuna bilməz. Nə Rusu, nə İranı. Hamısı bula bizim düşmənimizdir. Yanından qızışırlar sizin kimləri 30-luqla qucağında. Sən bilirsən, sən gedib orada iclas eləmişsən. Həmin iclasın dalında kimlər durub? Ay sənin boyunu yerə soxum. Həmin iclasın dalında erməni dəqələri durub. Daşlaqları durub. Sən kimsəni mənim ana dilimi, mənim talış dilimi, sən gedib Ermənistanda radio kimə buraxırsan, sənin nəslin o da yerləşir. Kim o ixtiyarı sənə verib? Sən mənim adımdan gidib danışırsan. Mən bütün yenə mənim gözəl xalqım, mənim gözəl talışma halım, hər biri don qeydirə bilərsiniz. Hamı mənim qeyrətmə bələddir. Qoy məni hökumət buradan aparsın. Bəli, mən də narazıyam. Mən də sözümü deyirəm. Mən də sözümü deyirəm. Bəli, bizim dilimiz olmalıdır. Bizim məktəbdə ana dilimiz olmalıdır. Bizim Lənkəranda bizim mərkəzi. Bizim Lənkəranda bizim tanışda televiziyamız olmalıdır. Biz tanış radiosunu açmalıyıq. Ermənilərə qarşı ermənilər bizim düşmənlərimizdir. Mən gedim indi şəhidə xeybana nətər baxım imən. Utanmır Zahirədin o şəhidlərimizi təhqir edir. Biz cəhəndim. Şəhidlərini təhqir edir o. Belə şey olar. Bu qədər həyatsızlıq olar. Nə siz dillənmirsiniz? Nə dillənmirsiniz? Mən sizə sual verəm. Belələrinə qarşı qalxmaq lazımdır. Ona görə də biz bu dövlətçinin içindəyik. Bizə nə kömək eləsə Azərbaycan dövlət edəcək. Kim orada otursa, kimdən asılı olmayaraq. Zarədin, kim prezident gəlsə bundan sonra, kimlər gəlsə,
sən bu vətənin üzünü görməyəcəksən. Sən elə üzvə damğa vurmusan ki, vətən xainə sənə azdır. Səni gələk yandırsınlar bu xalqın, bu tanış xalqın qabağında. Sən gedib bizim dilimizdən danışırsan, bizim ermənilər mənim balalarımı öldürüb. Şərəfsiz mənim daim oğlum ayağını itirib. Mənim bibim oğlum şəhid olub. Sən kimsə gedib onları sən təhqir edirsən. Sən bizim şəhidlərimizi təhqir edirsən. Talışlar vuruşub Qarabağda canın qoyub. Hamısı təbiyyatmısan. Əlifkəmi düşmə çıxartdın bu xalqa. İndi kimi? İndi bütün talış xalqı düşmə çıxartmaq istəyirsən? Bəsdir. Mən xahiş edəm. Bütün mən biraz əsəbiyəm ki, valla, dünəndən mənim ki, əsəbdən gözləri tutulur. Hər don mənə geyindirin. Sizə adət var. Ay, bu saday KKB-nin adamıdır. Mən nə KKB-nin adamıyam? Mən talış balasının adamıyam. Bu dövlətə mənim canım da qubar, dövlətçiyə. Mən müxalifət ola bilərəm ancaq məmurlarla. Dövlət mənim dövlətimdir. Mən dövlətçiyim, bu Azərbaycan dövləti mənə kömək eləcək. Sizlər imkan vermişsiniz. Sizə görə bizi vururlar. Sizə görə bizi təhqir edirlər. Bəsdirin. Axır bir sözümüzü deməliyik. Bu 30 ildə bezib, bu talış xalqı bezib. Bezib. Mənim xalqım. Mən bu sözümü, danışan sözlər çoxdur. Sizə mən qurban olum. Mən bütün Rusiyada, bütün əsubu Avropada yaşayan talışlara mən müraciət edirəm. Mən axsaqqalara yenə müraciət edirəm. Dörd dəbi siz qoy deməyin. Mənim ürəyim partlayır. Axı biz nətər bayra çıxaq? Nətər biz gidə sözümüzü deyək? Sonra deyir ki, Türk bizə heç nə eləməyib. Bizim, Türkiyə bizim üzümüzə qaldıran Ziyarəddin kimi şərəfsizlərdir. Ziyarəddin kimi adamlardır. Xainlərdir. Gözü götürmür. Mənim deyəsi sözlərim çox var. Ziyarəddin hara gəldi burnu soxur. Ziyarəddin kimdir? Mən qoy bir 5 dəqiqə, 2 dəqiqə bu haqda danışın. Gözəl biz partiya açmışıq. Partiya, mənim gözəl mərd oğlanlarım. Sən gedib danışırsan ki, partiya niyə hərəkət eləmir? Niyə partiya yatıb? Sən kimsən? Sən mənim partiya mənim başımı soxursan. Mən partiya sən üçün açmışam, mən şərəfsiz. Mən talış partiyasını açmamışam. Mən Azərbaycan xalqlarının demokrat partiyasını açmışam. Bizim mən yəni biraz biz çıxmasın. Mənim həmkarlarım. Mən də orada canımı verirəm ki, öz xalqım üçün, öz talış millətim üçün nəsə eləyim. Mənim dilim olsun, mənim məktəbim olsun, mənim universitetdə filialarım olsun. Nə ki, sizin kimi şərəfsizlər var, heç kim buna imkan verməyəcək. Xahiş edirəm sizlərdən, sizlərə qurban olun. Mən bu yaxınlarda Lerkə gedəcəm, mən Lənkərana gedəcəm, mən Axsaqqalla da görüşəcəm. Mən əlimdən gələni eləyəcəyəm. Mən bu işi belə qoymayacaqam. Mən Lənkərana gedib alimlərə müraciət edəcəm. Onlara söhbət edəcəyəm. Bunlar niyə susub? Niyə susub bunlar? Bir nəfər gedib talış xalqın adı ilə oturub erməninin qucağında bizi təhqir edir. Bəs sizin bura siz niyə dillənmişsiniz? Bu qədər mənim gözəl xalqım. Mən hamımızı öpürəm. Bir dənə də söz deyim. Zarədin çox oğlanları da zərəzit edib. Zarədin bu damğanı özünə vurmusan, bəs bizim cavanları damğa vurma. Heç kim sənin dalınca, sən sabah mitingə çıxsan, orada üç nəfər sənin dalınca talış gəlməz. Çünki səni hamı tanıyır. Sən necə Lənkərandan getmirsən? Sən utanmırsan. Sən öz balalarıma yazığın gəlmir. Sənin o kətdəkilərə yazığın gəlmir.